İzləyicilər, bu gün də bildiyiniz kimi misgər ustası Zvan Huseynovun evindəyik. Gördüyünüz kimi əl işləri Salam Rizvan abi. İcazəli çəkilişə görə çox sağ ol. Təşəkkür edirəm çəkilişə icazə verdiyiniz üçün. Hal-hazırda nə üzərində işləyirsiniz, düzəldirsiniz? Misgərlik sənətidir. Bu sənətim mən 1979-81-ci ildə Bakı şəhərində oxumuşam. Həmin vaxtlar gəlib. Alminyum qab, Naxçıvan alminyum qablar zavodunda sex var idi. Orada suvenir buraxırdı. Ondan sonra da ki, hazırda o vaxtdan indiyə qədər ev şəraitində işlərim olur. Sərgilərim, bütün sərgilərə çıxıram. Elə də. Naxçıvanda, Qurbulunda, Tehrana göndəriblər sərgiyə. Gördüyünüz kimi, əziz izləyicilər. Zvan ustanın əl işləri. Tarixi abidələr. Cücülər. Mis üzər, bu latundur, bu latundur, onda qalan işlərin elə bir ki, misdir.